Xoş gördük dəyərli izləyicilər, çağınız şən olsun. Yeniliklər gündəlik bilgi paylaşımına baxırsınız. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəhbənin müxtəlif istiqamətlərində iri çaplı planetlardan da istifadə etməklə sutqa ərzində atəşkəs rejimini 22 dəfə pozub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığı əsasında Bakı şəhərində Novruz bayramı münasibəti ilə kənd təsərrüfatı məhsullarının satış yarmarkaları fəaliyyətə başlayıb. Yarmarkalar paytaxtın 14 yerində təşkil olunub. Yarmarkalara Azərbaycanın müxtəlif bölgələrindən gələn fermerlər öz məhsullarını çıxarıblar. Kənd Təsərrüfatı Naziri İnam Kərimov martın 2-sində Səbail rayonunda keçirilən yarmarkanın fəaliyyəti ilə tanış olub, fermerlərlə görüşüb, qiymətlərlə maraqlanıb. Jurnalistlərə açıqlama verən İnam Kərimov bildirib ki, Novruz bayramı ərəfəsində yarmarkaların keçirilməsində məqsəd bazarda məhsul bolluğu yaratmaqdır. Bu yarmarkalar prezidentin göstəriş əsasında keçirilir. Bakı şəhər icra hakimiyyəti ilə birgə keçirdiyimiz yarmarkalar kənddən şəhərə brendi altında təşkil olunur. Bu yarmarkaların əsas xüsusiyyəti odur ki, fermerlər öz məhsullarını vasitəçi olmadan birbaşa alıcılara təqdim edirlər. Yarmarkaya məhsul çıxaran fermerlər vahid geyim formasından istifadə edir. Burada sanitar gigiyeni normallara ciddi əməl olunur. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları bütün yarmarkalarda müvafiq nəzarəti həyata keçirirlər. Hesab edilir ki, bu cür yarmarkaların təşkili nəticəsində həm bolluq olacaq, həm fermerlər öz məhsullarını satmaq üçün yeni imkan əldə edəcək, həm də alıcılar keyfiyyətli məhsulları daha ucuz almaq imkanı qazanacaqlar. Qeyd edək ki, martın 2-sindən başlayaraq paytaxtın bütün rayonlarında hər həftənin şənbə və bazar günləri kənd təsərrüfat məhsullarının satış yarmarkaları keçiriləcək. Novruz bayramı ərəfəsində isə yarmarkalar martın 16-sından 21-nə dək davam edəcək. Azərbaycanda Yuni Səmrə İnstitutu Bakı Türk Mədəniyyət Mərkəzi 2012-ci ildən fəaliyyətə başlayıb. İnstitut Türkiyə Cümhuriyyətinin tarixini, mədəniyyətini, incəsənətini, ədəbiyyatını, mətbəxini, musiqisini, ənnəvi əl sənətlərini dünyaya tanıtmaq, eyni zamanda türk dilini digər dünya ölkələrində öyrətmək məqsədi ilə fəaliyyət göstərir. Yunus Əmrə İnstitutu Türkiyədə 2007-ci ildə Böyük Millət Məclisində qəbul edilən qanun əsasında qurulub. İnstitut Türkiyə Cümhuriyyətinin tarixini, mədəniyyətini, incəsənətini, ədəbiyyatını, mətbəxini, musiqisini, ənnəvi əl sənətlərini dünyaya tanıtmaq, eyni zamanda türk dilini digər dünya ölkələrində öyrətmək məqsədi ilə fəaliyyət göstərir. 2012-ci ildə isə Azərbaycan və Türkiyə prezidentlərinin qarşılıqlı razılaşması əsasında Azərbaycanda Yunus Əmrə İnstitutu Bakı Türk Mədəniyyət Mərkəzi fəaliyyətə başlayıb. Mərkəz təhsil və tədris fəaliyyətləri ilə yanaşı elmi tədqiqat və tədbiqlərini icra etməkdədir. Burada türk mədəniyyətinin, tarixinin, dilinin və ədəbiyyatının daha yaxşı təbliği və öyrədilməsi məqsədi ilə tədqiqatlar aparmaq, fərqli təşkilatlarla əməkdaşlıq edərək, elmi işləri dəstəkləmək və əldə edilən nəticələri müxtəlif kütləvi informasiya vasitələri ilə ictimaiyyətə çatdırmaq üçün müxtəlif layihələr həyata keçirilir. Yunus Əmrə İnstitutu Bakı Türk Mədəniyyət Mərkəzinin direktoru Cihan Özdəmirin sözlərinə görə, yarandığı gündən mərkəz qarşısına qoyduqları bütün məqsədlərə doğru inamla addım ataraq, türk xalqlarının bir-birinə daha da yaxın olması, onların arasında bağlılıq əlaqələrinin gücləndirilməsi sayəsində uğurlu tədbirlər görüb. Fəaliyyətlərimiz kültürün həmən-həmən hər alanında gerçəkləşir. Olmazsa olmazımız türkçə kursları. Yəni bir Yunus Əmrə İnstitutu fəaliyyətə keçdikdən sonra ilk çalışması orada türkçə kurslarını başlatmaq oluyor. Bunun dışında dediyim gibi kültürün bütün alanlarında, örneğin musiki, edebiyat, edebiyat fuarlarına, festivallerine katılmak, önemli edebi şahsiyetlerle ilgili programlar düzenlemek, konserler düzenlemek, bilimsel tarih ve Türkoloji alanında bilimsel toplantılar yapmak, paneller, sempozyumlar gibi, Türk ressamlarını ve Türk resmini tanıtmak. Bunlar bizim faaliyetlerimiz arasında. Tabii Türkiye günleri başlığı altında birkaç gün süren faaliyetlerimiz de oluyor. Bunun içerisinde demin saydığım faaliyetlerin yanı sıra Türk mutfağını tanıtıyoruz. Türk sinemasını tanıtıyoruz, Türk filmleri gösteriyoruz. Böylece birinci elden
o deyimi kullanayım burada, kültürümüzün bulunduğumuz ülkelerde tanıtmaya çalışıyoruz. Hazırda mərkəzin əsas hədəfi türk dili, tarixi, mədəniyyəti və musiqisi sayəsində bacarıqlı alim və tədqiqatçılar yetişdirməsinə dəstək olmaq, təhsil və tədris işlərini reallaşdırmaqda. Bununla bağlı hazırda mərkəzdə müxtəlif kurslar fəaliyyət göstərir. İlk sınavımızı 26 Ocak tarihinde gerçekleştirdik ve bizim için rekor denilecek bir sayıya ulaştık. 801 öğrenci katıldı. Bundan sonraki sınavımız 18 Mayıs ve 14 Eylül tarihlerinde olacak. Kayıtları internet üzerinden yapıyor adaylar. Kayıtlarda sınav tarihlerinden bir ay öncesine kadar devam ediyor. Yani bu tarihler arasında Azerbaycan'daki tüm öğrenciler bu sınava internet üzerinden kayıt olup Bakü'de bu sınava girebilirler ve Türkiye'de bir yıl okumadan direkt birinci sınıfa başlama imkanı sağlayabilirler üniversitelerde. Yunus Emre İnstitutu Bakı Türk Mədəniyyət Mərkəzində bundan başqa qədim əl sənəti olan Ebru, çini qabların bəzədilməsi kimi təlimlər də keçirilir. Təlimlər Türkiye'den gələn sənətkarlar tərəfindən öyrədilir. Yaklaşık olarak 4 grubumuz var. 40 tane de öğrencimiz var. Şimdi kursumuz Eylül'de başlayıp Mayıs'ın sonunda bitecek. Çünkü Ebru sanatı çok kısa sürede sonuç veriyor. Yani günde çok fazla işte bir saat boyunca çalışırsan 10 tane ya da 15 tane Ebru yapabilirsin. Ekim ayından bu yana Yunus Emre Enstitüsü ile beraber Bakü'de Çini derslerimiz başlamıştır. Çini dersleriyle alakalı çalışmalarımız devam etmektedir. Biraz Çin'den bahsedecek olursak, Çini geleneksel Türk el sanatlarının en eski sanatlarından birisidir. İlk başlarda karşımıza mimaride, duvar süslemelerinde çıkmakta, daha sonra da kullanım eşyalarının üzerlerine işlenmektedir. Günümüzde pano olarak evlerin duvarlarını da süslemekte ve dekoratif olarak da kullanılmaktadır. Çini'de kullanılan motifler bizim geleneksel motiflerimizdir. Yani bunların içerisinde laleler, karanfiller, sümbüller, Hatay grubu dediğimiz Hatay çiçekleri, penç çiçekleri ve goncalardan oluşmaktadır. Merkez resmisinin sözlerine göre Türk dilinin, medeniyetinin, ince sənətinin ve musiqisinin beynəlxalq alemde tanıdılması istiqamətinde de işler görülür. Belə ki, hazırda institutun Yaponya, Gürcüstan, Qazaxıstan, Rusya, İran, Misir, Serbiya, Rumuniya, Almanya, Fransa, Hollanda, Belçika, İngiltere ve diğer yerlerde 57 merkezi fəaliyyət gösterir. Türkleri tanımayan ülkelerde bizim faaliyetlerimiz önce merakla karşılanıyor. Yani acaba nedir bu, nasıl bir şeydir? İşte diyelim ki Türk mutfağını tanıtıyoruz, Türk yemeklerini tanımayan bir toplumun içerisinde. Arjantin'de mesela, Kanada'da. Japonya'da tabii. Dedim ya 57 merkezimiz var, 46 ülkede şu anda. Yani onları söyleyeyim. İngiltere'de mesela, Batı Avrupa'da İngiltere'de varız. Fransa'da, Almanya'da iki şehirde iki şubemiz var. Efendim Romanya'da gene iki şubemiz var. Köstence ve Bükreş şehirlerinde. Macaristan'da, Budapeşte de varız. Polonya'da, Balkan ülkelerinin hemen hemen hepsinde, Yunanistan ve Bulgaristan hariç, Montenegro'da, Hırvatistan'da, Arnavutluk'ta, Saraybosna'da, yani Bosna Hersek'te, Kosova'da, Makedonya'da, bunların hepsinde merkezimiz var. Mesela ben Montenegro'da çalıştım 4 sene. Oradaki Yunus Emre Enstitüsü'nü ben kurdum. Başlangıçta böyle nedir bunlar, kimdir psikolojisiyle yaklaşıyorlardı. Faaliyetlerimize geldikçe sempati çoğalmaya başladı. Ve bir müddet sonra hakikaten bizim faaliyetlerimizde salonlar doluyordu tıklım tıklım ve insanlar sempatiyle bakıyorlardı artık bize. Balkarlar Şimali Qafqazda yaşayan ve Qumuqlar Qaraçaylar ile birlikte Türk halkları ailesinin Qıpçaq qoluna ait halkdır. Balkarlar özlerini Malkarlar adlandırırlar. Balkarlar hakkındaki növbəti süretimizi izleyelim. Balkarlar, Şimali Qafqazda yaşayan ve Qumuqlar, Qaraçaylılar ile birlikte Türk halkları ailesinin Qıpçaq qoluna ait xalqdır. Balkarlar özlerini Malkarlar adlandırırlar.
Balkarlar xüsusilə Qaraçaylılara çox yaxındılar. Bəzi araşdırmaçılar Qaraçaylılarla Balkarları eyni xalq hesab edirlər. Belə ki, yayla qışlaq maldarlığı ilə məşğul olan bu xalqın bir hissəsi Şimali Qafqazın düzənliyində daim məskunlaşaraq Qaraçay, dağlarda qalanlar isə Balkar və yaxud Malkar adlanmağa başlayıb. Bununla əlaqədar olaraq Balkarlar özlərini Davlular, yəni Dağlılar da adlandırırlar. Kabarda Balkar Respublikasında ikinci böyük yerli xalqdılar. Ümumi sayları 170 mindir. Əsas hissəsi, təxminən 110 mini tarixi vətənləri olan Kabarda-Balkarda yaşayır. Eləcə də Türkiyə, Suriya və Misirdə mühacir adı ilə böyük diasporları tarixən mövcud olub. Ənənəvi məşğuliyyətləri sürü maldarlığı, eləcə də əkinçilik, arıçılıq və sənətkarlıq olub. 1944-cü ildə kişilər cəbhədə vuruşarkən, onların ailələri repressiyalara məruz qalaraq 50 ilə Qazaxıstana deportasiya olunub. Ölkənin əsas gəlir mənbəyi kənd təsərrüfatı və heyvandarlıqdır. Kənd təsərrüfatı ümumiyyətlə suvarmaya əsaslanır. Respublikanın əsas kənd təsərrüfatı rayonu Qəbətay ovasıdır. Bölgədə buğda, qarğıdalı, günəbaxan, çətənə, kartof, tərəvəz və meyvə yetişdirilir. Kabartay düzənliklərində heyvandarlıq təsərrüfatları var. Məşhur Kabartay atlarının inkişafı bu gün də davam edir və Kabartay Balkar yeraltı qaynaqları ilə zəngindir. Baksan vadisində Tirniauz ətrafında torpaqdan molibden və volfram çıxarılır. Sadakları kübe teşilli, hoy ra hoy ra hoy. Nart sırpılla gelev kesilli, hoy ra hoy ra hoy. Yeniliklərin bu günə çatdırmaq istədikləri bunlar idi, dəyərli izləyicilər. Yaşamınız hər zaman sağlam və varlıqlı olsun. Sağ olun.